Mayın 1-dən 2-sinə keçən gecə Dünya Xristiyan Pravoslavları müqəddəs Pasqa bayramını qeyd edir. Bu münasibətlə Bakı və Xəzəryan yeparxiyada pandemiya ilə əlaqədar karantin qaydalarına görə qapalı bayram mərasimi keçirilib. Bayram mərasimində yalnız yeparxiyanın ruhaniləri iştirak edib. Pasqa bayramı ilə bağlı gecə yarısına qədər dualar oxunub. Həmçinin Bakı və Xəzəryanı yeparxiyanın mətbuat katibi Konstantin Faminov Real TV-yə eksklüziv müsahibə verib. Müsahibəni bu gün Real TV-nin efirində izləmək imkanınız olacaq.